Aldım Mehtap Ertan'ı. Gördüm ki bu onu elinde getirip dedim Ebru bunu neyse getirip kadınım. Ha kurtardım dedi ki o ana. Mezun oldum. Ben hiç ağlıma da gelmez ki. O Mehtap'tan yuvarı hayattan mezun oldum. Yine her oğlu diye bakımda. Yine bunu merkezden de getirirsen bana. Yine sen hayattan da mezun olacakmışsın. Şimdi ona göre, ben onu görenlerle onca da gördüm ki yani onu hayatı yarım çıkar, bu da hayattan mezun olup yaşam. Biz onunla yaşasak da hem şey isteyelim ki şehit anılar, ataları tohtak ola, anasını danıncan yedi, danıncan yedi. Allah'tan sağlamcan isteyelim bütün valideynlere ki babamızın hatirəsini yaşadabilir. Bəli, düzdür. Bir de ona göre ki, müəyyən yerlərdə indi sizi görəndə şəhidlərimizi, deyirlər şəhid atası gəlir, şəhid anası gəlir. Onda da şəhidlərimiz, sizinlə o nətər derlər, yada salırlar, xatırlanırsınız, sizə o ye orada hamı istəyir ki, bəli, şəhid atası, şəhid anası. Şəhidlərimizi bir anlıq doğrusu xatırlayırlar. Ona görə də Allah sizlərə səbir versin. Amin. Siz də bir şəhid anasısınız. Qəhrəman bir şəhid anasısınız. Siz də öz ürəyinizdə keçin sözü. Allah sağ dəyməsin. Sən ki belə işıqlandırırsan, hı, çəkirsən. Amin. Yaşadırsan. Allah sənin də köməyin olsun. Balalarımıza da rəhmət eləsin. Atalar, analara da səbir versin. Şəhid oldu. Allah gözəl qardaşına rəhmət eləsin. Cami şəhidlərimizdən birlikdə mi? Anam, sən də şəhid anası şəmi. Bu yanına gəlib şəhid atası, anası. Sən anamızın birinci ziyarətinə gəlib, ikinci də sizi... Sizlə bir yerdə olmaqları bunlar bir böyük bir təskinlikdir. Mənim balam o balaların hamısının balacasıdır. Bircə toxtaqlığım onda olur. Hər gün bu evə girəndə deyirəm, Fərid sən balacasan. Sən bir